Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bugün sizə 4 sentyabr 2024-cü ilin astroloji proqnozlarını söyləyəcəm. İlk öncə bildirim ki, günün ümumi əhatəsi daha çox informasiya ilə bağlıdır. Maraqlı xəbərlər, sensasiyon xəbərlər eşidə bilərik, sensasiyon çıxışları eşidə bilərik. Sirlərin açılma günüdür. Kimlərinsə faş olma günüdür. İndi bu seçkidən 2 gün sonradır. Ola bilər nələrsə yeni protokollar ortaya çıxar, kimlərsə faş olar. Amma bizdə o qədər də əhəmiyyətli rol oynamır. Bir çox məmurlar var idi, vəzifədə olan. Bir də tanışlarımdır. Deyir, ümumiyyətlə, yuxarıda oturanlar əxlaqsızlıq edən əlavə qadın saxlayan, yaxşı yeyib içən, daima xaricdə filan da kef edən obyektlər olan adamlara belə yaxşı baxırlar, hörmətlə yanaşırlar ki, bu kişidir. Yəni, kişiliyi ancaq belə şeylərlə də, yəni bir neçə yerdə qadın saxlayır, bir neçə yerdə ev alıb bağışlayıb onlara, yaxşı restoranlara obyektləri var, çox bahalı maşınları var, villası var, deməli, bu kişidir. Bax, belə yanaşırlar. Amma Qarabağda qanını tökən, əziyyət çəkən, bədənin müxtəlif orqanlarını itirən, yaxud da mənəvi travmatik zədələr, zərbələr alanlar kişi kimi saymırlar. Onlar rəiyyət sayılır. Halbuki onların sayəsində siz bugün o harınlamış, qudurğan bir məqamda durursunuz. Ola bilər, onlar da, yəni deyirəm, ən azı əhali üçün faş olunur. Onlar unudur ki, bu mütləq bir cəzasını alacaq. Necə ki, ermənilər Şuşada filan da bizə acıq verirdi. İndi o hündür hasar çəkib o villada 100 oyundan çıxanlar, bugün o villaların, o hasarların uçurulacağı günündə görəcəklər. Uzaqda deyil hər halda, mən belə düşünürəm. Yəni, bugün bir çox şeylərin ortaya çıxacağı, aşkarlanacağı gündür. Siz də öz hərəkətlərinizdə, davranışlarınızda bu ameli diqqətdə saxlayın. Səhhəti qorumaq lazımdır. Havanın dəyişkən olacağı gözlənilir. Maqnit burulğanları da, günəşdəki qasırğaların artma ehtimalı da yüksəkdir. Üstəlik də planetar dəyişiklik var. Kim baxmayıbsa, sentyabr ayı necə gəlir? Belə bir videomuz var. Ona baxa bilərlər. Canlı yayımda getdiyi üçün ola bilər. Ana səhifədə görməyəsiniz. Sadəcə sentyabr ayı necə gəlir? Belə bir başlıq var. Sırf elmi, siyasi proqnozlar orada ehtiva olunub. Aylıq büdcə proqnozlarda təbii ki, yəni ki, bilirsiniz, bilməyənlər də bu videonun son 20 saniyəsində hər iki videonu tapa bilərlər. Orada da büdcələr üzrə sentyabrın proqnozları var. Və keçək 4 sentyabrın göstəricilərinə. Qoç bürcü. Kariyeranızda əsaslı dönüş etmək üçün bu təqvimin əhəmiyyəti böyükdür. Ona görə də bütün mümkün potensialınızdan maksimum yararlanmağa çalışın. Öz daxili gücünüzə inanın. Buğa bürcü. İşgüzar fəaliyyətə başlamaq üçün gözəl ərəfədir. Ələl xüsus da iki tərəfli əməkdaşlıq böyük səmərə verə bilər. Odur ki, əzmkarlığınızı artırmalı, öz gücünüzə inanmalısınız. Əkizlər bürcü. Kifayət qədər düşərli gündür. Həm də öz gününüzdə axı, həftənin 3-cü günü. Merkur idarə edir, Merkur da həm də sizin planetdir. Kifayət qədər uğurlu gündür, istər qarşılıqlı münasibətlərdə, istərsə də fəaliyyət zəminində uğurlarınız bol olacaq. Yeganə bürcünüz ki, ulduzlar bugün sizə bu gün ərzində qazanç vəd edir. Yəni, 12 bürc arasında o qədər də pul vəd olunan bürcülər yoxdur. Əsasən sizədir. Deməli, astrologiyanın, astroloqun da vəzifəsi ondan ibarətdir ki, gözləntiləri, ehtimalları, zəruri olayları öncədən sizə çatdırır, siz də ona müvafiq addım atırsınız. Xərçəng bürcü. Astroloji göstəricilərə görə günün birinci yarısını müəyyən qədər yorğun tərzdə başa vuracaqsınız, xüsusən də saat 1-in yarısına qədər. Saat 2-dən sonra isə maraqlı hadisələrin və insan hadisələrin iştirakçısı olacaqsınız, maraqlı və səmərəli, əhəmiyyətli insanlarla rastlaşacaqsınız. Şir bürcü. Göy qübbəsi səhətinizdə mənfi çalarların olduğunu göstərir. Hər şeydən əvvəl canınızın qeydinə qalın. Amma elə ağır bir hal deyil, çünki həkim göstərilmir burada. Yəni, xəstəxanaya düşmək, həkim əlinə düşmək ola bilər. Adi, o, necə deyirlər, ayaq üstə keçirdiyimiz
ağrılardan, xəstəliklərdəndir. Amma hər halda bir yerimiz ağrıyırsa, bir nasazlığımız varsa enerjimiz azalır. Bu da bizim iş əmsalımızı aşağı salır. Nahardan sonra maraqlı sövdələşmələr və bir qədər də qazanc gözlənilir. Qız bürcü. Biznes sövdələşmələri üçün çox uğurlu vaxtdır. Bu barədə zaman xeyrinizi işləyəcək. Bugün həm də sizin bürcə daha bir planet daxil olacaq, Merkuri. O nə deməkdir? Mən onu göstərmişəm. Videomuz var. Sentyabr ayı necə gəlir? Orada geniş əhatə eləmişik. Baxmamısınızsa bu videonun son 20 saniyəsində onun linkini qoymuşam. Sadəcə üstündən vurub baxa bilərsiniz. Elə lap başlıqda demişəm. Yəni Merkuri ayın 29-una qədər, sentyabrın 29-una qədər sizin bürcdə olacaq. Bu nə deməkdir? Günəş onsuz da sizin bürcdədir. Çünki hakim o vaxt olursunuz ki, günəş sizin bürcdədir. Amma Merkuri nələr yaradacaq? Bax, ona həmin video vasitəsilə baxa bilərsiniz və lütfən paylaşmağınız da yaxşı olar. Deməli, zaman xeyrinizi işləyəcək. Amma saat 18-dən sonra, yəni axşam saat 6-dan sonra başlıca vəzifəniz enerjinizi dağılmamağa qoymamaqdır. Yəni dağılmasın, enerjinizi qorumaq əsas vəzifəniz olmalıdır. Tərəzi bürcü. Qarşılıqlı münasibətlərdə vəziyyət o qədər də ürək açan deyil. Amma etiraf edin ki, bunun səbəbkarı çox hallarda özünüzsünüz. Çalışın ki, hər bir situasiyaya reallığın gözü ilə baxasınız. Əqrəb bürcü. Günün ümumi mənzərəsi gərgin fonla müşahidə olunduğundan özünüzü əl almağı bacarmalısınız. Özünüzü hamıdan üstün tutmaqla yalnız adınızı hörmətdən sala bilərsiniz. Bax, bu tövsiyələrimizə riayət eləsəniz, günün xoş tərəflərini daha çox yaşayacaqsınız. Oxatan bürcü. Yaxşı olar ki, günün əsas vaxtını, necə deyərlər, Tanrı ilə təkbətək qalmağa üstünlük verəsiniz, həmin vaxtda həsr eləyəsiniz. Çünki ruhsal hesabat günüdür sizin üçün. Keçdiyiniz həyat yoluna, səhv və yanlışlıqlara nəzər salıb, çatışmazlıqları aradan qaldırın və güncəllənmiş, yenilənmiş formada günü davam etdirin. Oğlaq bürcü. Çox uğurlu gündür. Fəaliyyətlə bağlı qarşınıza qoyduğunuz vəzifələrin əksəriyyətini reallaşdıra biləcəksiniz. Ulduzlar gün ərzində əsəblərinizi qorumağı da tövsiyə edir. Su tökən bürcü. Ümumən gərgin gündür. Unutmayın ki, ətrafınızda olanların əksəriyyəti xəbis və yalancı insanlardır. Belə mühitdə isə ədalət arzusuna düşmək o qədər də asan deyil və bu yolda itkiləri, çətinlikləri nəzər almağınız vacibdir ki, mən bu yola çıxmışamca bu yol asfalt deyil, dərəsi, təpəsi, tikanlığı və çala çuxuru da var. Axşam ürəyinizə yaxın insanlarla gəzintiyə çıxmağınız sizi xeyli rahatlayar. Balıqlar bürcü. Yalnız iş yerində müsbət ovqat qazana bilərsiniz. Ailə və digər sahələrdə isə hər şey zövqünüzə zidd ola bilər. Riskli hərəkətlərə bu səbəbdən yol verməyin. Və ruhi tarazlığı bərpa eləmək üçün, balansı qorumaq üçün bugün mübarək yerlərə, ziyarətgahlardan birinə baş çəkməyiniz yaxşı olar. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi, canlı yayımlarımıza baxmağı, aylıq, illik proqnozlarımızı izləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.